məhəllənin Vecravan kəndinin sakinləri 10 illərdir ki, işıq, yol, su problemindən əziyyət çəkirlər. Deyirlər ki, əlimiz hər yerdən üzüləndən sonra işıq və yol probleminə dözməyə məcburuq. Ancaq ilin günün bu vaxtında bir kəndin əhalisinin susuz qalmasına ad verə bilmirik. Vecravan kənd sakinlərinin Kanal 13-ə göndərdikləri videonu təqdim edirik. Bəcravan kəndində su tapılmır, ərəsət mənşər əyəqdir. İşığımız yanmır, suyumuz gəlmir, nəyimiz düzgündür ki? Gör neçənci əsirdir, 21-ci əsirdə bir nə zamanədir ki, Bərdə şəhərinin kəndində su tapılmır. Bu suyu da Allah qədərəsin. Xeyriyə fonduna vurduran oğlan, imkanını oğlanlar vurdurub, o da hərənin qapısına bir qaşıq gedir. 200-300 öy var, onunla nə təmin olur? Yoxun yerdə orda. Səvət çəkir. Valla. Bu sarı yanına. Valla. Az hələ. Kənd sakinlərinin sözlərinə görə, əməli ilə böyük savab qazanan iş adamlarından biri kəndə su arteziyan quyusu çəkdirib. Amma bu da kəndin su ehtiyacını ödəmir. Saatlarla su növbəsində dayanırıq ki, bəlkə bir günlük içməli su götürək. Susluqdan meyvə ağacları da yetişdirə bilmirik. Həyat yəni sahələrimizin olmasına baxmayaraq, bütün məhsulları bazardan alırıq. Kənd sakinləri belə deyir. Bu kəndin bədbaxlıcılığı ondadır ki, ondan yürüb gedib ondan şikayət eləyərər, bununla şikayət eləyərər. Bu kənd Bərdə rayonunun Bəcravan kəndidir. Bu kənd Xaçın çayın sol cırağında, Qarabağ kanalının üst tərəfində kanal üstü yerdədir. Bu kənddə su çətindir, su tapılmır. Bizim ya içməyə ağız suyumuz yoxdur, ya da kanalımız, axımız yoxdur ki, əkinə kəy, bax salaq. Köhnə qocaman ağaçlar da hamçı quruyub, biz qalmışıq günün ağzında, tozun içində. Uzaq kilometrlərlə yol gəlirik, cavanlarımız, uşaqlarımız kəndin ayağından başına, başından suyumuza bax. Harasa gedir, damcı-damcı su yığırıq. Biz yaşlı adamlar, qoca adamlar gəlib burada növbəyə dururuq ki, uşaqlarımız evdən eşikdən çıxıb gəlirlər, körpələr, qoz gəlir, gəlinlərimiz, məktəblərimiz suya gəlir, gecikir. Bax, biz ələş yoxdur, biz qoca adamlar, yaşlı adamlar gəlib burada su yığırıq. Xəstə adamım, yeriyə bilmirəm, zulümləyəm. Biz xahiş eləyirik, indiki müasir dövrdə, Azərbaycanın belə çiçəklənən vaxtında, prezidentimizin belə gözəl cəmaata yaxşı baxdığı bir vaxtda biz içməli su tapdırıq. Xahiş eləyirik ki, başçılardan, üstün qurumlardan bizə su versinlər. Bizim kəndimizdə nə qədər əhali var, nə qədər böyük bir kətdir. Gəlsinlər, baxsınlar, ölçsünlər, biçsinlər, bizə də su versinlər. Balaca bir kənd bu 100 litrlik su ilə bu boyda kəndi təmin eləmək olar. Olmaz. Olar ki, bizə bir vəziyyətdən çıxardasın. Xahiş eləyirik, gəlin bizə də bir baxın, görün, bizə su verin. Gəlin sərdə çəngi qoyd, heç qoymur. Maşınla gedib uzaq tərəf gətirilir, su gətirir. Valla belə olmaz. Qoyura doldur. Suyum yox, qoyun öyrə doldur. Sərlə çay qoymağa suyumuz yox valla. Az neçər qoymağa. Qaşıq-qaşıq oradan buradan su damcı-damcı yığırıq. Hardan alaq suyumuz? Əməli qoymağa, bu damcı qoymağa sən yerə. Valla, hayırdır. Ona bir dənə qaşıq, qaşıq onu qoy. Sonda qeyd edək ki, sözü gedən problemlə bağlı aidiyyatı qurumların mövqeyini də işıqlandırmağa hazırıq.